Salam uşaqlar, necəsiz? Bugün dərsimiz orta əsrlər Azərbaycan ədəbiyyatı, daha doğrusu ana dilli ədəbiyyat olacaq. Ana dilli ədəbiyyatın ümumi mənzərəsi haqqında sizə keçən dəfə, axırıncı dəfə dərsimizdə məlumat versəm də, onun konkret nümayəndələrinə keçid edə bilmədik. Bugün isə konkret olaraq İzzəddin Həsənoğlu və Qazi Bürhanəddin yaradıcılığı ətrafında quracağıq dərsimizi. 13-cü əsr ana dilli ədəbiyyat 13-cü əsr Azərbaycan ədəbiyyatında yeni bir mərhələnin başlanğıcı idi. İlk ana dilli qəzəlin, ilk ana dilli poemanın və ilk ana dilli divanın yaranması məhz bu əsrə təsadüf edir. Divan ədəbiyyatına qədər gəlib çıxa bilməyən ana dili bu əsrdən etibarən divan ədəbiyyatının aparıcı dilinə çevrilir və bu Azərbaycan ədəbiyyatı üçün yeni bir hadisə idi. Dastan Əhməd Hərami poeması, İzzəddin Həsənoğlu qəzəli, Qazi Bürhanəddin divanı ana dilində qələmə alınmışdır. Bu ədiblərlə yanaşı Əhməd Fəqihin Çəxnamə adlı bir əsəri olan Əhməd Fəqihin də ana dilli ədəbiyyatın inkişafına rəvac verdiyinin şahidi oluruq. Və istəyirəm İzzətin Həsənoğlu'dan başlayaq. Həsənoğlu haqqında ilk məlumatı biz Dövlət Şah Səmərqəndinin Təzkirət-i Şüara təzkirəsindən alırıq. Alim burada bir sıra məqamları, yəni İzzətin Həsənoğlu'nun həyatı və yaradıcılığı ilə bağlı bir sıra vacib məqamları qeyd edərək yazır. Şeyx İzzəddin Pur Həsən Əsfəraini Şeyx Cəmaləddin Əhməd Zakirin müridi, Şeyx Əli Lalanın şagirdlərindəndir. Deməli, bu balaca hissədən biz nə anlayırıq? Birincisi şeyxdir, mürid, yəni sufi şeyxidir. Pur Həsən, yəni atasının adı Həsəndir. Əsfərayində yaşayır, Əsfərayinidir. Və Zakirin müridi olan Lala. Lala artıq yəni burada mürşiddir və İzzəddin Həsənoğlu da onun şagirdidir. Amma bir şair kimi də qüvvətlidir. Türkçə və farsça gözəl şeirlər demişdir. Türkidə Həsənoğlu, farsidə Pur Həsən təxəllüs işlədirdi. Onun divanının şöhrəti Azərbaycan və Rumda çox böyükdür. Bildiyimiz kimi İzzəddin Həsənoğlu'nun yaradıcılığı dövrümüzə tam şəkildə gəlib çatmamışdı. Amma Dövlətşah Səmərqəndinin məlumatından da aydın olur ki, ədibin divanı olmuş, dövrümüzə gəlib çatmasa da şöhrətinin Azərbaycana və Roma yayıldığı bir divanı olmuşdur. Sonraki məlumata Əmin Əhməd Razinin Həft İqlim, yəni 7 İqlim təzkirəsində rast gəlirik. Burada İzzəddinin lirik şeirlər müəllifi kimi qələmə verilməsini şahid oluruq. Elmi ədəbiyyatşünaslıqda Fuad Köprülü, İsmail Hikmət, Həmid Araslı araşdırmaları da diqqəti cəlb edir. Mənbələrdə şairin nisbəsi Əsfərayın kimi qeyd olunur. Bu Əsfərayın Xorasan vilayətindəki Cahan dağının ətəyində Herda dağının şimalında yerləşən bir ərazi kimi göstərilir və günümüzdə də Əsfərayın adı ilə mövcud olmağına davam edir. Qaynaqlar Həsənoğlunu qüdrətli bir şair olmaqla yanaşı, həm də görkəmli təriqət şeyxi, ürfan başçısı, həqiqi salik və tanınmış mütəsəvvif kimi xatırladır. Hal-hazırda Həsənoğlunu orta əsrlər ədəbiyyatımızın müqtədir klassikləri sırasına daxil etməyimiz üçün əlimizdə cəmi 4-cə qəzəli var. Daha doğrusu, sənətkarın dövrümüzə böyük bir irsindən, yəni böyük bir divanından cəmi 4 qəzəli gəlib çatmışdır. 4-ü də qeyd elədik qəzəl janrındadır və bu şeirlərin biri farsça, 3-ü isə Azərbaycan türkcəsindədir. Bayaq Dövlətşah Səmərqəndinin təzkirəsindəki məlumata əsaslanaraq təkrar edək ki, ədib ana dilindəki şeirlərini Həsənoğlu, fars dilindəki şeirlərini isə Puri Həsən təxəllüsü ilə qələmə alırdı. İndi keçək onun yaradıcılığına. Apardı könlümü bir xoş qəmərüz Cənfəza Dilbər qəzəli, qəzəl janrındadır, ana dilindədir və məhəbbət mövzusunda qələmə alınmışdır. Necə sən gəl, ey yüzü ağım bənim şeiri də yenə də qəzəl janrında, ana dilində və məhəbbət mövzusunda qələmə alınmışdır.
Ədibin üçüncü tapılan şeiri Əcəb bilsən məni şeyda qılan kim şeiridir. Qəzəl janrındadır, ana dilindədir və fəlsəfi məzmunda qələmə alınmışdır. Fars dilində olan Çekonəm şeiri qəzəl janrında qələmə alınmış və məhəbbət mövzusundadır. İstəyirəm ədibin şeirlərinin təhlili üzərində daha çox dayanaq. Onun hər bir beytinin şərhini verməyə çalışaq. Apardı könlümü qəzəli şairin əlimizdə olan ilk əsəridir. Köprüzadə tərəfindən Avropa şərqşünası Kramers'in yaxından köməkliyi ilə üzə çıxarılmış və elm aləminə bəlli edilmişdir. 7 beytlik həmin qəzəl Seyfi Sarayının Gülüstan tərcüməsinə əlavə olunmuşdur. Yəni, Seyfi Sarayı Sədinin Gülüstan əsərini tərcümə etdikdən sonra bu şeir xoşuna gəlir və tərcümənin sonuna Apardı könlümü bir xoş qəmər üz şeirini də əlavə edir. Və bu şeirdən həddindən artıq təsirlənən Seyfi Sarayı eyni vəzində, eyni qafiyədə bir nəzirə şeiri yazır və o şeiri də türkçə qələmə alır. Həmin öz nəzirəsini də Həsənoğlu şeirindən sonrakı hissəyə əlavə edir. Əslində Həsənoğlu yaradıcı, yəni sual və cavab şəklində qurulan bu nümunə Şərq ədəbiyyatında ilk deyildi. 12-ci əsrin birinci yarısında Sultan Səncərin sarayında yaşamış Əbdülvasi Cəbəlinin fars dilində qələmə aldığı 60 misralıq bir qəsidəsi və Nizami Gəncəvinin Şodən bər surəti aşiqi bər məhmi konəd qovğa, çi surət, surəti dilbər, çi dilbər, dilbəri ziba. Bir surətə aşiq oldum ki, aya qovğa qaldırır. Necə surət? Ürək aparan surət. Necə ürək aparan? Gözəlliyi ilə ürək aparan. Beyti ilə başlayan qəzəli ilə eyni bədii formaya malikdir. İzzətdin Həsənoğlunun şeirini oxuduqdan sonra onun Nizami Gəncəvi şeiri ilə təkcə bədii forma baxımından deyil, eyni zamanda məzmun baxımından da səsləşdiyi aşkarca meydana çıxır. Üzr istəyirəm. İndi istəyirəm uşaqlar, gəlin beyt-beyt açıqlamasına baxaq. Apardı könlümü bir xoş qəməri yüz, cəmfəza dilbər. Nə dilbər? Dilbəri şahid. Nə şahid? Şahidi sərbər. Əslində, çox dilə yatımlı və asan bir beytdir. Könlümü üzü çox gözəl olan bir dilbər aparmışdır. Bu necə dilbərdir? Yəni, mənim bu halıma şahid olan bir dilbərdir. Şahidlərin başçısıdır. Mən ölsəm sən bütüşən gül sürahi eyləmə qülqül. Nə qülqül? Qülqülü badə. Nə badə? Badəyi əhmər. Burada artıq, yəni bu beytdə artıq ədibin biraz aşiqin, belə deyək, qısqanclıq məqamları üzə çıxır. Artıq özündən sonrakı bir zamanın təsvirini verir. Artıq aşiq düşünür ki, ölüb və o öldükdən sonra da o öz məşuqəsinin başqaları ilə belə deyək, gülüb danışmasını istəmir. Müəyyən bir badədən şərab tökərək o orada şərabın belə qul-qul səs çıxarmasına işarə edir və soruşur hansı badə? Qırmızı. Qırmızı şərabla dolu olan bir badəni sevgilisinin başqa bir kəslə içməsinin əleyhinədir. Başımdan getmədi hər giz səninlə içdiyim badə, nə badə, badəyi məsti, nə məsti, məsti sağır. Məşuqəsi ilə içdiyi eşq badəsini aşiq unuda bilmir. Hansı badə? Onu məst edən badə. Nə məsti, məsti sağır. Sağır
Bir var piyalə balaca, bir də var sağı, böyük kasa mənasındadır. Və o qeyd edir ki, mən səninlə sevgini balaca bir piyalədən yox, böyük bir sağərdən içmişəm və ona görə mənim məsliyim bu qədər dərindir. Əzəldə canım içində yazıldı surəti məni, nə məni, məni surət, nə surət, surət dəftər. Tədqiqatçıların da qeyd etdiyi kimi bizim bu qəzəlimiz yarı irfani, yarı dünyavi eşqin təsvirinə həsr olunmuşdur və burada məni surət, surət, nə surət, surət dəftər, löf-i məhfuza, hər bir kəsin həyatının təsviri olan löf-i məhfuza işarə var burada və hər bir kəsin əzəldən, əvvəl gündən o löf-i məhfuzda bütün həyatının təsviri olduğu göstərilir. Şahə şirin sözün qılır, Misirdə bir zaman kasid. Nə kasid? Kasidi qiymət. Nə qiymət? Qiyməti şəkkər. Misirdə şaha öz şirin sözlərini satır, yəni öz şirin sözlərini təklif edir. Özündən söhbət gedir burada. Və şəkər qədər qiymətli olan şeiriyyətini tərif edir. Tutuşmayınca dərateş bəlirməz xisləti əmbər. Nə əmbər? Əmbəri suziş. Nə suziş? Suzişi məcmər. Bu beytin açıqlaması isə çox gözəldir, çox maraqlı bir beytdir. Burada göstərilir ki, hər bir əmbərin keyfiyyəti odda tutuşunca meydana çıxır. Yəni, ceyran göbəyindən əldə olunan əmbər maddəsi odda yandırılarkən yandırılırdı orta əsrlərdə və onun keyfiyyəti həmin odda yanmasına görə müəyyən olunurdu. Və belə deyək, burada bir bənzətmə yaradır. Şair qeyd edir ki, əgər bir insan bir dara çətinliyə düşməyibsə, onun xislətinin, onun xəsiyyəti haqqında biz heç bir fikir bildirə bilmərik. Həsənoğlu sənə gərçi duaçıdır, vəli sadiq, nə sadiq sadiqi bəndə, nə bəndə, bəndi çakər. Həsənoğlu sənə hər zaman duaçıdır, sən sadiq aşiqdir, sadiq bəndədir və bu bəndəliyi ilə də daim öndədir. Qəzəlin sənətkarlıq xüsusiyyətlərinə baxaq. Daxili qafiyələr, ritorik suallar üzərində qurulmuş bu şiir güclü sənətkarlıq xüsusiyyətləri ilə diqqəti cəlb edir. Hər beytə fikir verirsinizsə, hər beyt müstəqil mənalıdır, amma bütün beytlərin arasında da, yəni bütün beytlər arasında da müəyyən bir harmoniya, müəyyən bir bağlılıq diqqətə çatır, nəzərə çarpır. Bayaq da qeyd elədi, şeirdə sufi simbolikasına da müraciət güclüdür. İzzətin Həsənoğlunun ikinci tapılmış qəzəli, necə sən gəl ey yüzü ağım mənim qəzəlidir. Bu da Misirdə tapılmışdır. Eyni ilə apardı könlümü qəzəli kimi, bu da ana dilindədir və məhəbbət mövzusundadır. Məşuqəsi şən və şıltaqdır. Aşiqin yağın odlara əridib, ancaq biraz etibarsızlığı da var. Yəni, şeir içərisində oxuduqca, belə deyək, gözəlin psixoloji xarakteristikası, gözəlin psixoloji bioqrafiyası gözlərimiz önündə canlanır. Qəzəlin dili çox sadədir. Məsələn, əsli yüca, könlü alçaq, yağı əritmək, sirrini faş etmək kimi ifadələr həmin dövrün dil-üslub xüsusiyyətlərinə diqqətlə nəzər salmağımıza köməkçi olur. Necəsən, gəl ey yüzü ağım bənim, sər əritdin odlara yağım bənim. Burada anlaşılmayacaq heç bir belə deyə, söz yoxdur. Ey üzü ağ gözəlim, mənim yağımı odlara sən əritmisən, sən hardasan. And içərəm səndən artıq sevməyəm, sənin ilə xoş keçər çağım bənim. Səndən başqa heç kəsi sevməyəcəyimə söz verirəm, çünki mənim səninlə çağım çox xoş keçir. Hüsn içində sənə manənd olmaya, əsli yüca, könlü alçağım bənim. Burada İzzətdin Həsənoğlu çox gözəl bədii təzad yaratmış və hər bir kəsin əslinin ucalığı artdıqca,
qəlbinin təvazökarlığının aşağı enməli olduğuna işarə etmişdir. Al əlimi irəyim məqsudimə, qoyma yürəkdə yana dağım mənim. Mənim əlimdən tut, mən öz məqsədimə çatım, mənim ürəyimi dağlama, bu dağlar mənim ürəyimdə qalmasın. Sən rəqibə sirrini faş elədin, anın ilə oldun, şımtağım mənim. Sən bizim sirrimizi rəqibə söylədin və bu şıltaqlığınla, yəni şıltaq bir hərəkətlə sirrimizi rəqibə faş etdin. Qışladım qapında itlərin ilə, oldu ki oyun üstə yaylağım mənim. Burada artıq aşiq özünü bütün mənada, belə deyək, məşuqəsinin qarşısında heçə indirir. O deyir ki, mən sənin qapındakı itlər ilə qalmağa, qışı keçirtməyə hazıram. Sənin saçın üstü mənim yaylağım olar. Mən öləcək yoluna gömün məni, baxa dursun yara toprağım mənim. Mən öldükdən sonra məni yarımın yoluna bastırın və mən yar tərəfə baxsın mənim torpağım. Bu, xalq bayatılarımızı, xüsusilə də sarı aşığın bayatılarını xatırladır. Məsələn, mən aşiq tərsinə qoy, tərtəni tərsinə qoy, yaxşının qibləsinə, aşiqi tərsinə qoy. Yəni, öləndən sonra qibləsinin yaxşıya tərəf olması, öləndən sonra gözələ tərəf yəni, bastırılması məsələsi xalq ədəbiyyatına həddindən artıq yaxınlaşdırılır. Və biraz da irəli gedir, torpağımdan bitə həsrətlə ağac, qıla zari cümlə yaprağım mənim. Deyir, həmin torpaqda bir həsrətlə ağac bitsin və hər bir yarpağı, bütün cümlə yarpaqları mənim ahımı, zarımı, fəğanımı dilə gətirsin. Bu Həsənoğlu sənin bəndən durur, anı rədd etmə, yüzü ağım mənim. Həsənoğlu sənin bəndəndir və sən onu özündən uzaqlaşdırma, ey üzü ağım mənim. Həsənoğlunun sonuncu tapılmış kim rədifli, ana dilli qəzəli təcahül arif üzərində qurulmuşdur. Yəni, cavabı özündə olan bədii sual. Deməkdir, Həsənoğlunun bu qəzəlinə Namusu və Ömər adlı türk şairlərinin eyni rədif və bəhrlə nəzirə yazdıqlarını bilirik. Əcəb bilsəm məni şeyda qılan kim, bana bu eşq odun peyda qılan kim? Məni aşiq edən kimdir görəsən? Məni bu eşq oduna layiq görən kimdir? Əcəblərəm, əcəb qaldım ilahi, iman əhlin tutub tərsə qılan kim? Suallar içərisində qalmışam, ey Allahım, iman əhlini tərsə əhli, yəni təriqət əhlinə çevirən görəsən kimdir? Qamışdan şəkəri, daşdan cəvahir, ağacdan danəyi xurma qılan kim? Qamışdan şəkər, daşdan cəvahir, ağacdan isə xurma əmələ gətirən görəsən kimdir? Tənim 72 dürlü damardır. Kimin irmaq, kimin dərya qılan kim? Bax, bu beytdə maraqlı bir priyom işlədir. Deyir, mənim tənim, yəni bədənim 72 damardan ibarətdir. Bəzisi çox böyükdür, bəzisi nazikdir. Burada yenə də bir maraqlı priyom var. Kimin irmaq, kimin dərya qılan kim? Yəni, Allah kimini irmaq qədər dayaz, kimini isə dərya qədər dərin edir. Yəni, bunu kimdir edən insanı? Sualı bu şəkildə qoyur. Qoy bu tədbiri gəl, təqdiri gözlə, bugünkü bədəyi fərda qılan kim? Ruhlar aləmində verilən sözə işarədir. Bu natun fərrisi, hər dam bu fərraş, bu arşın rəngini mina qılan kim? Yeri göyü bu fərqli rənglərə boyayan kimdir görəsən? Həsənoğlu bu bir qətrə manidən anun xub surətin ziba qılan kim? İnsanın bir qətrə manidən yaranmasına işarə edir və deyir ki, bu bir damcı mayədən əmələ gələn insan bu qədər yaraşıqlı, bu qədər onu bu qədər gözəl edən
kimdir? Əlbəttə ki, bu suallar bayaq da qeyd etdiyimiz kimi cavabı özündə olan suallardır və yaradan axtarışındadır. Yaradanın, yerin, göyün yaradıcısının axtarışındadır şair burada və nəticədə bütün sualların, yəni bütün beytlərdəki sualların cavabı Allah şəklində qəbul olunur. Ana dillə ədəbiyyatın görkəmli nümayəndələrindən biri də Qazi Bürhanəddindir. Qazi Bürhanəddin ana dilində mükəmməl toplu şəklində əsərləri hifz olunmuş ilk sənətkarlarımızdandır. Onun Britaniya Müzeyində 4126 nömrəli şifrə altında qorunan 608 səhifəlik 17000 misralıq divanının üzü öz sağlığında köçürülmüşdür. Ədib haqqında ilk məlumatı Ərdəşir Astrabadinin Bəzm və Rəzm əsərindən alırıq. Qazi Bürhanəddin 1344-cü ildə Qeysəriyyədə anadan olmuş, əsl adı Əhməd, atasının adı Şəmsəddin Məhəmməddir. Onlar nəsillikcə zamanələrinin məşhur insanlarından olmuşlar, ata-babaları da qazi rütbəsində daşımış. Və buna görə də Bürhanəddin çox erkən yaşlarından artıq müəyyən vərdişlərə yiyələnməyə başlamışdı. Kiçik yaşlarından zəkası ilə seçilirdi. İlk təhsilini atasından almış, az müddət ərzində ana dilindən başqa ərəb və fars dillərinə də yiyələnmişdir. Deməli, Qazi Bürhanəddin 1381-ci ildə hakimiyyət başına keçir və xalq içərisində böyük nüfuza malik hakimlərdən olur. Müdrik din və dövlət başçısı, şücaətli, cəsur qəhrəman kimi tarix səhifələrində iz qoymuşdur. Cəmi 18 illik hökmranlıq dövrü olur və həmin dövrün böyük hissəsini hərbi səfərlərdə keçirir. Və bu əsər, bu Bəzm və Rəzm əsəri də məhz onun həyatına uyğun olaraq qələmə alınmışdır. Qazi Bürhanəddin 54 yaşında döyüş meydanında həlak olmuş və özünü də qeyd elədiyi kimi o yataqda ölən igidi mundar hesab edirdi və Qazi Bürhanəddin özünə də elə belə ölüm yaraşırdı. Gəlin indi onun yaradıcılığına keçək. Onun divanına bəzi mənbələrdə 1319 qəzəl, bəzi yerlərdə 1500-dən artıq qəzəlin olduğu, 20 rubayı, 119 tuyuq və bir neçə müfrədin, yəni təkbidin daxil olduğu göstərilir. Qazinin yaradıcılıq irsi yalnız bu divanı ilə məhdudlaşmır. Onun ibadətin sirlərində səadət iksiri və aşkarın üstünlüyü adlı ərəbcə elmi əsərləri də vardır, yəni olmuşdur, dövrümüzə gəlib çatmasa da. Üç hissədən ibarət birinci əsər din və ibadətlə bağlıdır. Təlvih əsərinin tənqidinə həsr olunmuş və ona cavab kimi qələmə alınmış ikinci əsər isə fiqhin qanunları barəsindədir. Fiqh İslam hüququ haqqında olan bir elmdir. Onun ərəb və fars dillərində şeirlər yazdığı barəsində də məlumatlar vardır. Gəlin bir beytinə nəzər salaq. Vəsfinə gah qəsidə, gah qəzəl, gah rübayi və gah tuyuq deyəlim. Bu misralardan aydın olduğu kimi şair həm qəsidəyə, həm qəzələ, həm rübayiyə, həm də tuyuğa müraciət etmişdir. Qəzəlləri bir qayda olaraq təxəllüssüzdür. Mövzuca ya məhəbbət, ya da ərənliyə həsr olunub. Lirikası asan, anlaşıqlı olmaqla bərabər, həm də yüksək obrazlığı ilə diqqəti cəlb edir. Sənətkarlıq xüsusiyyətləri baxımından onun əsərləri 13-cü əsr Azərbaycan ədəbiyyatının zirvəsini təşkil edir. Gözümdən axan yaşlara tufan necə bənzər? Ürəkdən olan qanlara ümman necə bənzər? Fikir verirsinizsə, şeir başdan başa təşbihlər üzərində qurulmuşdur.
Qazi Bürhanəddin eyni zamanda amonim cinaslar yaratmaq ustasıdır və onun yaradıcılığında könlümə bən dedim ki qandasan, qəmzəsinin oxları ilə qandasan. Bax, fikir verək bu beytə. Qandasan, yəni hardasan, mən könlümdən soruşdum ki, sən hardasan, onun qəmzəsinin oxlarından artıq qanın içindəsən, yəni qana batmısan. Növbəti nümunəyə baxaq. Heyva oldu bənzim dilbərin almasıyla, toğradı cigərimi qəmzəsi almasıyla. Mənim bənizim dilbərin gözəl üzündən, yəni gözəl üz almasından artıq heyva kimi saralıb. Onun qəmzəsinin almazı isə, almaz bilirsiniz də, kəsici bir alətdir. O bildiyimiz kəsici almaz isə mənim ciyərimi nə edib doğrayıb. Fikir versinizsə, burada maraqlı amonim cinas yaradır. Bununla yanaşı, ləfsi cinas adlanan bir cinas növü var ki, şairin yaradıcılığında biz bunlara tez-tez rast gəlirik. Məsələn, müşk ilə, yəni ətirlə və yaxud da müşkülə, çətinə. Nəsim, səhər yeli, nəsimə, yəni gümüş, isim burada gümüş mənasındadır. Yəni, bu şəkildə olan cinaslar ləfzi cinası adlandırılır. Və bayaq da qeyd elədiyi ki, onun yaradıcılığında dördükləri rubay və tuyuqlarda diqqət çəkir. Tuyuq və rubayı bilirsiniz ki, hər ikisi əruz vəznində olur. Sadəcə rubayı həzəcdə, tuyuq isə rəməl bəhrində yazılır. Bir də mövzu baxımından rübai daha çox məhəbbət mövzusunda, tuyuq isə daha çox döyüş abu havalı şeirlərdən ibarət olur. Və tuyuq sözünün etimologiyası ilə bağlı da müəyyən fikirlər mövcuddur. Gəlin o fikirlərə baxaq. Duyğu sözündən, duymaq, hiss etmək sözündən olduğu göstərilir. Və yaxud da toyluq, şən əhval ruhiyyəli şeirlər, oynaq əhval ruhiyyəli şeirlər olduğu göstərilir. Dördlüklər uşaqlar türk şeiri üçün ənənəvi bir şeir şəkli idi. Mahmud Kaşxarinin Divan-ı Lüğət-i Türkündə, Yusif Xas Hacibin Qutad Qubiliyi, bunlar hamısı dördlüklər şəklində qələmə alınmış əski türk nümunələridir. Və Qazi Bürhanəddində də həmin belə deyə, o ənənənin davamı nəzərə çarpır. Bir tuyğuna diqqət eləyək. Yar odur ki, yarı ilə həmdərd olar. Yarından yüz qaytaran yar sərd olar. Yemək, içmək, yaxşılıq günün görən ər günündə gər dönə namərd olar. Yəni, tuyuqlarda aşiqin istirabları filan yox, hər hansı bir ya didaktik fikirlər, ya da qoşunu döyüşə səsləyən, belə deyək, himn xarakterli şeirlərdən, şeirlər kimi diqqəti cəlb edir. Bu qədər uşaqlar, ədəbiyyat sahəsində verilənə baxa bilərsiniz. Və bu ədəbiyyatın, yəni istəsə daha dərin məlumat üçün ədəbiyyat sahəsində göstərilən bu nümunələr, yəni bu kitablara müraciət edə bilərsiniz. Sizə aydın qalmayan hər hansı bir məqamı, hər hansısa bir sizə aydın olmayan sualı verməkdən çəkinmirsiniz. Bu dərslərin elektron variantını sizə göndərmişdim. Sadəcə İstədim bir dərsi bir də bu şəkildə sizə izah edeyim ki, heç bir qaranlıq nöqtəmiz qalmasın. Bu qədər. Hamınıza təşəkkür edirəm.